La ilahe illallah kəlməsinin 5-ci şərtinə gəldikdə isə o da deyir ki, əl-məhəbbətu əl-münafiyyətu lil-buğdi vəl-kurhi. İkrahın, nifrətin, buğdun əksi olan məhəbbət. Bu kəlmədə məhəbbətin şərt olması. Mənası nədir? Deyir ki, bi-ən yuhibbə qailuha Allaha azzə və cəllə və rasuləhu sallallahu aleyhi və səlləm və dinəl-İsləmi vəl-müslimin əl-qaimin bi-avamir illəhi əl-vaqifin əndə hududihi və ən yubğidə mən xaləfə la ilahə illəllah və ətə bimə yunaqiduhə min şirkin və kufrin və mimmə yədullu alə iştiratil məhəbbə. Bura kim tərcümə eləyə deyir ki, burada məhəbbət dilinə qəst olunan, yəni bunu deyən kimsənin Allah subhanət alanı və Allahın rəsulunu və İslam dinini və buna la ilah kəlməsini əməl edən müsəlmanları, o kimsələr ki, Allah subhanət alanın hudurlarında dayanan, yəni əmrlərini yerinə yetirib qadağından çəkilən kimsələri, onları sevməsidir. Yəni, vacibdir ki, o kimsəyə, bunu deyən kimsəyə Allahı sevsin, Allahın Rasulunu sevsin, İslam dinini sevsin və bu İslam dini ilə haqq üzərində yaşayan kimsələri sevməsi vacibdir. O kimsə ki, Allah subhanətlərinin əmirlərini yerinə yetirir, qadağanlarından çəkinirsə, o müminləri sevmək hər bir bu la ilahə illallah kəlməsini deyən kimsəyə vacibdir. Bu, bunun şərtlərindəndir. Bu da məhəbbət. Və həmçinin la ilahə illallah kəlməsini əksini edənləri, ona müxalif olan şeyi edən kimsələri, bu ona müxalif olan şeylərdə nə də şirk olsun, küfr olsun, ona buğd eləməlidir, ona nifrət eləməlidir. O kimsə ki, o şey ki, la ilah kəlməsinin mənasında müxalifdir, o şeyi inkar edirsən, buğd edirsən ona və o kimsə ki, la ilah kəlməsinin mənasını, onun əksini gətirir, həmçinin ondan da uzaq olmalısan. Və həmçinin bu kəlmənin deyir burada, və mimmə yədullu alə iştiratil məhəbbə, burada məhəbbətin şərt qoyulmasına dəlalət edən şeylərdən birisi nədir? Allah Subhanahu taala bu ayəsidir ki, hansı ki kafir müşriklər bəhsində ki, "Və minən-nəsi mən yəttəxizu min dunillahi əndada yuhibbunhum kəhubbillah." Və minən-nəsi mən yəttəxizu min dunillahi əndada. O kimsələr ki, insanlardan elələri var ki, Allah Subhanahu taaladan başqalarını özlərinə nədir? Allah Subhanahu taala ortaq götürürlər. Nid Allah Subhanahu taala ortaq götürürlər. Və həmçinin yuhibbunahum kəhubbillah və onları da Allahdan başqa ibadət etdiklərini də ilah götürdüklərini də Allahı sevdiyi kimi sevirlər. Vəllədinə əmənu əşəddü hubbən lillah. Amma iman gətirənlərə gəldikdə isə onların Rəblərinə olan nəyi sevgisi daha şiddətlidir, daha çoxdur. Və həmçinin gəlib ki, burada لأن محبة المؤمنين لله عز وجل محبة خالصة. Şeyx deyir ki, çünki möminlərin Allah'a olan məhəbbəti xalis məhəbbətdir, tam, paç, saf məhəbbətdir. Və amma məhəbbətul müşrikinə lillahi fə məhəbbətun suviyyə fihə qeyrullahi billah. Amma müşriklərin məhəbbətinə gəldikdə isə o məhəbbət nədir? O məhəbbət ki, orada Allahla yanaşı başqasına da sevgi vardır. وَلِهَذَا يَقُولُونَ يَوْمَ الْقِيَامَةِ اِذَا اُدْخِلُ النَّارَ Ona görə də onlar qiyamət günü cəhənnəm oduna daxil olduğu zaman onlar deyəcəklər ki تَاللَّهِ اِنْ كُنَّ لَفِي ضَلَالٍ مُّب۪ينَ اِذْ نُسَوِّيكُمْ بِرَبِّ الْعَالَمِينَ Deyir ki, Allah'a and olsun ki, biz açıq aşkar azınlıq içindəydik. O vaxt ki, biz sizi aləm Rəbbinə tay tuturdu. Yəni, vallahi deyil, yəni biz açıq-aşkar azğınlıq içərisindəydik. Niyə görə? Çünki biz o vaxt ki, biz sizi aləmin Rəbbinə tay tuturduq. Yəni, müşriklərin məhəbbəti bu yalancı məhəbbət. Çünki nədir? Onların sevgisi tək Allah üçün yox. Allahla yanaşı başqası üçün də o sevgiyə pay ayırmışdılar. Amma möminlərin sevgisi o sevgidir ki, Allahla yanaşı başqasının orada payı yoxdur. Xalis sevgi Allah üçün. Peyğəmbərlik üçün olan sevgi və həmçinin o la ilahə kəlməsinin olan şərtlərdən birisi bildiyi nədir? Məhəbbət sevgi. Onu deyən kimsə Allah Subhanahu taala sevməlidir, Allah Rəsulunu sevməlidir, İslam dinini sevməlidir. Bu bir İslam dinində gələn əmr və qadağaları yerinə yetirən möminləri sevməlidir. Bu bunun tələb etdiyidir. Və buna əks olanları da buğd eləməlidir, ondan uzaq durmalıdır. Və burada da Allah Subhanahu taala ayəsini zikr edir şeyx, yəni möminlərin Allah Subhanahu taala sevgisi ilə Allah Subhanahu taala ayəsində Allah Taala özü bildirir ki, möminlərin sevgisi Allah'a olan sevgisi necədir? Müşriklərin sevgisi necədir? Allah'a şərik qoşanların sevgisi, onlar Allah'a yanaşı şərik qoşduqlarını da Allah'ı sevdiyi kimi sevirlər. Amma möminlərin sevgisi elə deyil. Möminlərin sevgisində Allah'dan yanaşı heç bir kəsə sevgidə pay yoxdur. Sevgi xalis Allah üçündür. Orada heç bir şərikə pay yoxdur. Ona görə Allah Subhanahu taala möminləri
burada bu ayda tərifləyir sevgilərinə görə. Sonra şeyx davam edir, deyir ki, فَلَا اِلَهَ اِلَّا اللّٰهِ اِنَّمَا تَنْفَعُ عِنْدَمَا تَكُونُ نَابِعَةً عَنْ مَحَبَّتٍ اِلَّهِ عَزَّ وَجَلَّ. لَا اِلَّا kəlməsi, yəni tam Allaha sevgi üzərində olarsa, onda ona fayda verəcək. Yəni onu deyən kimsə də burada həqiqi şəkildə Allaha olan sevgi varsa ona fayda verəcək. Yəni məhəbbət üzərindədirsə fayda verəcək. O məhəbbətin li hadi kelimətin azimati və məhəbbətin limə dəllət alayhi, yəni min təvhidillahi və ikhlasi dinin lehu və məhəbbətin li əhliha və a'maliha. Və həmçinin bunu deyən kimsə də vacib olur ki, bu kəlmə əzəmətli kəlməyə olan sevgi bunu sevməlidir. Və həmçinin onun dəlalət etdiyi şeyləri sevməlidir. O da dəlalət etdiyi şeylərdən bir dənədir. Yəni bir neçəsi, onlardan məsələn Allah Subhanahu təkləşdirmək, dini ixlaslı şəkildə onun üçün yaşamaq, onun əhlini sevmək, tövhid əhlini, o tövhidə aid olan əməlləri sevmək, bunlar hamısı La ilahe illallah kəlməsinin şərtində tələb olunan sevgiyə daxildir, məhəbbətə daxildir ki, sən Allah subhanahu təalanı sevməlisən və bu kəlməni, əzəmətli kəlməni sevmək, Allah rəsulunu sevmək və həmçinin o kəlmənin dəvət etdiyi şeyi sevməlisən, onlardan dəvət etdiyi şeylə nədə Allah subhanahu təalanı ibadətə təkləşdirmək, ixlaslı olmaq burada və həmçinin o ibadət əhlini, tövhid əhlini sevməlisən, o əməlləri sevməlisən. Və minə dua əl-azim il-məsul Nəbi sallallahu əleyhi və səlləm bu baxımdan, bu barədə Peyğəmbər Sələmdən rivayət olunan əzəmətli bir dua vardır. O dua ki, və əsəlukə hubbəkə və səndən, yəni sənin sevgini istəyirəm, və hubbə mə yuhibbuk və sənin sevənin sevgisini, və hubbə əməlin yuqarribunu ilə hubbik, yəni sənə yaxınlaşdıracaq əməli sevməyi səndən diləyirəm, deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, başqa bir hədisdə Ənəs rəziyallahu anhu gələrsə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Səlasun men kunna fihi vəcədə bihinnə halavatəl imani." Yəni kim bu üç şey kimdə olarsa, o imanın şirinliyini dadmış olar. O da nədir? Mən kənə Allahu və rəsuluhu əhəbbə iləyhi min məsivəhümə. Allah və onun rəsulu, yəni o kimsəyə hər şeydən əziz olsun. Və ən yuhibbəl mərə la yuhibbuhu illallah, illə lilləh. Və kişini yalnız və yalnız Allah üçün sevərsə. Kim? Kimin sevgisi, yəni Allah və Rasulunun sevgisi başqasından üstün olarsa və həmçinin kim ki bir kimsəni yalnız və yalnız Allah üçün sevərsə və üçüncü də və ən yəkraha ən yəudə fil kufri bə'də ən ənqadahu Allahu minhu kəmə yəkrahu ən yuqdəvə fil nəri. Yəni oda düşməyi istəmədiyi kimi Allah subhanahu təalanın onu küfürdən qurtardığı kimi oddan qurtardığı spontanı bunu oddan küfürdən qurtardıqdan sonra ora qayıtmağı istəməsin. O kimsə ki nədir? Küfrə qayıtmağa ikrah eləsin. Hansı ki Allah spontanı küfürdən qurtardıqdan sonra. Allah spontanı onu küfürdən qurtardıqdan sonra küfrə qayıtmağı ikrah eləyən kimsə, o kimsə ki yəni necə ki oda düşməyi istəmədiyi kimi o küfrə qayıtmağı da istəmir. Belə bu üç şey bunda cəm olarsa, demək Allah və Rasulunu hər şeydən çox sevmək və bir kişini Allah üçün sevmək və həmçinin küfrə qayıtmağı sevməmək, bu şeylər cəm olarsa deyə artıq o imanın şirinliyini dadmış olar, deyir. Burada üç şey qəsd olundu burada da. Deyir ki, nədə asıl və təfəri və nəfi ilə mudad. Burada asıl dedikdə nədir? Məhəbbətullahi və azza və cəl. Burada asıl nədir burada bəlisə? Yəni Allah subhanahu təalanı sevmək. Təfəri yadır ki, məhəbbətü mə yuhibbuhullahi azza və cəl. Yəni həmçinin Allah subhanahu təalanın sevdiyini sevmək və onun əksinin nəfi dedikdə onun əksi nədir? Ən yəqraha ən yəudə fil kufri bə'də iz ən qazahullahu minhu. O həmçinin ikrah eləməlidir küfrə qayıtmağı. Allah Subhanahu onu qurtarır. Allah Subhanahu taala onu o küfürdən qurtardıqdan sonra ora qaytarmağı ikrah eləməlidir. O istəməməlidir. Necə ki, nədir? O da atılmağı istəmədiyi kimi. Bu 5-ci şərt idi.